ATƏT-in Minsk qrupunun həmsədrləri Qarabağ nizamlanmasının yolları barədə müzakirələri davam etdirmək üçün martın 15-də Bakıya gələcəklər. Bu barədə Xarici İşlər Nazirliyinin rəhbəri Elmar Məmmədyarov bugün Albaniyalı həmkarı ilə birgə keçirdiyi mətbuat konfransında bildirib. Martın 5-də Soçidə Azərbaycan, Ermənistan və Rusiya prezidentlərinin danışıqlarının yekunları ilə bağlı şərh verən Məmmədyarov deyib ki, görüşdə bəzi konstruktiv məqamlar səslənib. Biz güman edirik ki, proses davam edir, deyə Məmmədyarov əlavə edib. Onun sözlərinə görə, prezidentlər Xarici İşlər Nazirliyinin rəhbərlərinə müzakirələri davam etdirməyi tapşırıblar. Bununla əlaqədar olaraq Rusiyanın təşəbbüsü ilə iki ölkə Xarici İşlər Nazirliyinin rəhbərlərinin bir və ya bir neçə görüşü keçiriləcək. Hələlik açıq qalan məsələlər var, amma artıq daha konkret müzakirələr aparılır, deyə nazir bildirib. Məmmədyarov martın 8-də Ermənistan tərəfindən açılan atəş nəticəsində Ağdam rayonunda uşağın qətlə yetirilməsini pisləyib. Bu tərəflərin Soçidə hadisələrin araşdırılması barədə razılıq əldə etməsindən dərhal sonra baş verib. Məmmədyarov bu hadisəni Minsk qrupunun həmsədrləri və Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrovla müzakirə edib. 9 yaşlı uşaq müharibədə iştirak etmir, onun ölümü təxribat kimi qiymətləndirilməlidir, deyən nazir qeyd edib ki, Ermənistanda müəyyən qüvvələr sülh istəmirlər. Azərbaycan hadisəyə çox ciddi yanaşır və xaricdəki diplomatik nümayəndələr bu barədə hökumətlərə və beynəlxalq təşkilatlara məlumat verəcəklər. Öz növbəsində Albaniya Xarici İşlər Nazirliyinin rəhbəri Edmund Hacinaston da azyaşlı uşağın həlak olmasını pisləyib. O, Albaniyanın Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini və münaqişənin sülh yolu ilə həllinin tərəfdarı olduğunu bildirib.